Salamlar bütün izleyicilerim ve bu videodan artık başlayarak beni izlemeye devam eden şəxslər. Təklif ederdim ki kanala abone olup ve videoları beğenmeyi unutmayın. Yani bu sözü adeten videoların sonlarında dediğim halde bu videoda evvelde demeye tercih ettim çünkü izleyicilerin ekseriyeti belə deyək, yani maşın hakkında veya diğer videolarımın her birinin müəyyən əksər kütləsi, yəni kanala abunə olmayanlar tərəfindən izlənilir və bu da insanı biraz narahat edir, yəni ki, indi ki mən əziyyət çəkirəm, niyə də mən izlənməyim deyə. Azərbaycanın ümumiyyətlə YouTube portalında bir neçə maşın haqqında video çəkən blogerlər, kanallar, həvəskarlar mənim kimi çoxdur. Amma bəzi nüanslar var ki, onları çəkmirlər niyəsə. Adətən icmal və yaxud bu maşın belədir, o maşın elədir, bu belə gedir, o belə gedir. Maşını çöldən bir çəkib, içinə oturub, super, əla deyənlər çoxdur. Amma ki, əsas bizə lazım olan məlumatı biz verən çox yoxdur. Yəni ki, mənim konseptim buna uyğundur və Azərbaycan dilində olmayan müəyyən məlumatları sizə Azərbaycanda çatdırmaq istəyirəm. Gəlin elə bu videonun da başlığından herhalde görmüşsünüz. Bu da ikinci əl maşın almaq istəyənlərə verəcəyim tövsiyələri sadalayacağım. Ya ümid edirəm ki bundan sonra ikinci əl maşın almaq istəyəndə bu dediklərimi nəzərə alıb həm satıcıların sizi aldatmasında, həm də özünüz üçün bir məlumat olsun. Gələcəkdə maşın dəyişmək istəsəniz sizə böyük xeyri dəyər deyə düşünürəm. Nəysə videomuza istəyirsinizsə də başlayaq. Bilirsiniz ki, artık ikinci el avtomobiller daha aktual olur. Niye? Çünkü 0 kilometre avtomobillerin kıymeti bazı şəxslər için o kadar da elverişli olmur. Yani ki, ikinci el avtomobil daha elverişli olur. Çünkü güclü derecede bir kıymet fərqli olur. Ama yine de ikinci el avtomobillerin de içinde, mesela yeniye yakın bir kıymet koyanlar var veya çok aşağı kıymet koyanlar var. Yani bunları da nəzərə alıb aldanmamaq lazımdır ve mütləqdir. Diğer xarici ölkələri nəzərə alsaq, məsələn Türkiyədə və yaxud Amerikada və yaxud diğer Avropa ölkələrində sığorta şirkəti təbii ki Azərbaycanda da var bu şirkətlərdən, hansı ki maşını sığorta edirlər. Sonra avtomobilin başına hər hansı bir problem gəldikdə, qəzaya düşdükdə bunu avtomatik qeyd edir və gələcəkdə məsələn Türkiyədə bu sistem belədir. SMS-i göndərirsiniz və avtomobilin nə problemi olubsa, hansı qəzalara düşübsə avtomatik olaraq çıxır. Və yaxud Amerikadan çox yaxşı bilərsiniz, Copart-ı artıq Azərbaycan demək olar hamı tanıyır və Amerikan maşınları sürənlər də kifayət qədərdi mənim kimi. VIN-kodu yazaraq, VIN-kod daxilində şəkilləri, onun haqqında bilgiləri və yaxud Carfax-a vurub, bugünə qədər neçə dənə yiyəsi olub, kimlər dəyişib, hansı qəzalara düşüb, necə düşüb, hansı airbag-ı açılıb kimi məlumatların hamısı ətraflı şəkildə sizə göstərilir. Bu sistemin Azərbaycanda da baş verməsini çox istəyərdim ki, gələcəkdə bizim də, məsələn, ikinci əl avtomobil almaq istəyərkən bu tip şeylərdən istifadə edərək bir 30-40% doğru bildiklərimizi görək, maşın haqqında olanları görək. Hal-hazırda Azərbaycan bazarında, yani nəinki Azərbaycan, dünya bazarında ikinci əl avtomobillər almaq istəyərkən çox böyük çətinliklərlə üzləşirik. Yani nəinki biz digər ölkələrdəki insanlarda, yani təkcə Azərbaycanın problemi deyil bu. Belə deyək, bizdə bu alverçi deyə adlanan bir kütlə var və maşını normal qaydada satmaq istəyən bir kütlə var. Hal-hazırda bunları ikiyə ayırım, bu söhbəti edim. Alverçilər maşının probegini aşağı verən şərəfsizlər mi deyim və yaxud maşını avariya etdikdən dərhal sonra yüngülvarı düzəldib satışa qoyanlar mı deyim və yaxud da ki servisdən maşını alır, müəyyən müddət sürür, hər şey yerli yerində, hətta çekləri nə qədər saxlayır qəbizləri ki maşını bəlkə gələcəkdə satası olsam bu da ona verərəm yeni alana, yani bilsin nəyi dəyişmişəm, nəyi inəmişəm kimi insanlar var təbii ki. Yani ikinci dediğim şəxslər daha mülayim insanlar, daha səmimi və Azərbaycan toplumuna yaraşan insanlar sayılır. Digərləri isə təbii ki, bir bayağı öz hərəkətlərini özləri də düşünsələr daha yaxşı olar. Ümumiyyətlə, ikinci avtomobili hər hansı bir salondan və yaxud bayaq dediyim kimi alverçidən almağı düşünürsünüzsə, əmin olun ki, qarşınızdakı insan sizdən 5-6 qat daha çox bilir bu mövzuda. Yani siz özünü çox bilmiş kimi göstərib, almağa getdim, qardaş super idi, əlaydı, halal olsun belə maşını mənə sat deyib aldanmayın, yani ki çox bəyəndim, insanı bəyənib maşına dərhal tullanmayın, çünki çox səmimi deyirəm, hal-hazırda alverçilərimiz daha çoxdur, nəinki normal qaydada maşını satan insanlar.
Gəlin elə ikinci əl avtomobil almaq istəyənlərə birinci məsləhətdən başlayaq. Mühərrikin yağ yama problemi. Bütün sürənlərin markasından, modelindən fərqli asılı olmayaraq müəyyən probegdən sonra artıq yani yürüşdən sonra artıq insanların avtomobillərində mühərrikdə yağ yeme problemi baş verir. Ki ikinci əl avtomobil istəyənlər də adətən bu problemlə üzləşmək istəmir. Və yaxud da ki, deyək ki, üzləşdiniz, bunu sizin görməyiniz daha məsləhətdir. Çünki ən azından, məsələn, bu avtomobili artıq alırsınızsa, bu qiymət siqanə edirsə, bunun təmiri üçün olan bir xərci aşağı salıb, avtomobili alıb o xərci özünüz həll edə bilərsiniz. Amma ki, yağ yeme problemini bir neçə yerdə biz sadalaya bilərik. Məsələn, mühərrikə deyək ki, baxırıq, hər hansı yağ verən yeri yoxdur. Məsələn, belə deyək ki, mühərrikin ətrafında yağ olan bir yeri yoxdur. Amma səs boğucu sistemindən, çölə atılan qazların tərkibindən, onun rəngindən biz yağı yemədiyini bilə bilərik. Məsələn, əgər səs boğucudan çıxan tüstü qara rəngdədirsə, bu yağla əlaqəli deyil, əsasən benzinlə və yaxud yandırma, alışdırma sistemlə əlaqəli bir problemdir. Əgər ki, gördüyünüz rəng biraz maviyə çalırsa, demək ki, bu artıq yağla əlaqəli, yağ yemə prosesi baş verir bu mühərrikdə. Ağ tüstü verirsə, demək ki, mühərrikə su da daxil olur və bu sistemdə antifriz, məsələn, yağa daxil olub dövr edir. Bununla bağlı bir problem yaranır. İkinci əl avtomobil almaq istəyənlərə bir məsləhət kimi deyə bilərəm ki, avtomobili bəyəndiniz, çöldən hər şeyini bəyəndiniz, 90% ehtimal sizin yanınıza gətirilən maşın moykadan çıxmış saz vəziyyətdə olacaq və siz bu maşını yaxşı olardı ki, herhalde bizde lift deyirlər buna, liftə qaldırıb bir aşağısına baxın. Çünki orada naqarlar, yağ damlacıqları çox bariz şəkildə adamın gözünə girir və görsənir. Yəni bunlara diqqət edib maşında yağ yeme problemin olmadığını görə bilərsiniz. Ümumiyyətlə, liftə və yaxud usta yanına aparmamışdan qabaq öz avtomobilinizi boş bir yolda 150-160 sürətini qaldırıb, belə deyək, diğer ölkələrdə müəyyən aletler, cihazlar var, mühərrikin tam gücünü yoxlayan. Onun üstünə çıxarırsınız, müəyyən bir qaza qədər qaldırıb, məsələn 150-160 qaldırıb. Düzdür, mühərriki biraz yorur, amma ki, avtomobildə ola biləcək hər hansı bir problemi sizə direkt göstərir. Yox, siz deyirsiniz ki, o aletler ziyandır avtomobilə və yaxud da ki, mühərrikin gücünü çox yorur mühərriki, belə deyək. Onda siz nəzərə alın ki, gələcəkdə uzaq yola nə vaxtsa çıxmaq istəyirsəniz həmin avtomobildə 150-160 sürət yığdıqda eyni problemi yaşaya bilərsiniz. Yağ yemə problemi bir neçə amil ola bilər bu yağ yemədə. Məsələn ki, yağı vaxtı-vaxtında dəyişməyən, periodik dəyişiklikləri etməyən insanlar, yəni ki, avtomobillərinə baxmayan insanlar, belə deyək, adətən bu problemlər yaşayır. Mühərrikin bazımı detallarını vaxtı-vaxtında dəyişən və periodik baxımlarını etdirən, yağa yaxın vaxtında dəyişən şəxslərdə adətən bu tip yağ azalma, yağ problemləri baş vermir. Yaxşı olardı ki, kapot dediyimiz hissəni açıb mühərrikə bir baxdıqda yağ filtrinin və yaxud mühərrikin digər hissələrindən yağ damlacıqları varmı, yoxmu bir əllə yoxlayın, əskiyə sürtüb bir baxın, görün həqiqətən bu yağdımı, yoxsa sudumu və yaxud başqa bir şeydimi, nədirsə artıq mühərrikdə var. Mühərrikin yağ yeməsi sizin aldığınız avtomobildə artıq gələcəkdə çoxlu problemləri də özü ilə birlikdə gətirə bilər. Və mən tövsiyə edərdim ki, Azərbaycanda Shell yağından istifadə edin deməyəcəm. Çünki mən hal-hazırda burada hər hansı bir yağ reklam etmirəm. Amma təklif edərdim ki, yağı aldığınızda özünüz bir baxın yağın orasına, burasına, hara istehsalıdır, kim buraxır, necə buraxır. Qapağı açdığınızda orada folqa varmı və yaxud nəsə bir qoruyucu, təbəqə, bir plyonka varmı, yoxmu? Bunların olması bu yağın keyfiyyətini göstərir. Azərbaycana gələn yağların da təbii ki, bildiyimiz kimi böyük bir kütləsi hardasa doldurulmuş yağlar olur. Yəni bu danılmaz bir ifadədir. Yəni bunu demək olar bütün satıcılar da bilir, bütün mağazalar da bilir, elə sürücülərimiz özləri də bilir. Yəni ki, boş-boş rağları heç kimə yalandan pul olsun deyə reklam etməyə ehtiyac yoxdur. Sadəcə insanlara əgər bir bloger kimi, bir avtomobil bloger kimi kömək etmək istəyirsinizsə, siz təbii ki, öz istifadə etdiyiniz və bildiyiniz bir yağı məsləhət görün. Növbəti verəcəyim tövsiyələrdən biri avtomobilin bu başlığı necə deyim bilə bilmədim, belə deyək də avtomobilin ucuz təmirləri. Yəni ki, əksər Azərbaycan sürücüləri avtomobilin məsələn müəyyən bir hissəsini dəyişmək üçün onun orijinal ehtiyat hissəsindən qaçınaraq köhnə və yaxud işlənmiş, ölüxanadan alınmış və yaxud da ki bunun padyalkası ucuzunu alıb mobilinə qoyub
ve ondan istifade edir. Bu tip halların olması həddindən artıq çoxdur. Yani avtomobillerde bu tip şeyler heç kim deyə bilməz ki, mən avtomobilimə bugünə qədər məsələn 200 min probegi var, həmişə də original detallar qoymuşam. Hətta bəzi hallar olur ki, detalı aldığınız halda sonra məsələn orijinal olmadığını hiss edirsiniz. Bu tip hallarla qarşılaşmayasınız deyə avtomobili yaxşı bir ekspertin yanına və yaxud rəsmi servisə göndərib detalları ətraflı formada baxdırmaq. Digər bir hissə isə avtomobildə olan naqillərin hər hansı bir qəzadan və yaxud belə deyək, çox böyük bir qəzaya ehtiyac yoxdur. Qabaq bufer məsələn dəyib və duman işıqları qəza görüb, ondan sonra isə həmin naqilləri ustaların istifadə etdiyi qustar üsulundan belə deyək, naqili örtənlə örtüb avtomobili idarə edən sürücülərimiz var. Bu tip hallarında əmin olun ki, yəni müəyyən bir müddətdən sonra bu tip sizə müəyyən problemlər yarada bilər. Və yaxud yağ dəyişmə vaxtında yağ filtrini hər dəfə orijinal deyil də sadəcə ucuz bir firmadan alıb qoyub və hər dəfə bu ucuz detallardan istifadə etdiyinə görə mühərrikində problem yaranan avtomobillər var. Bu tip avtomobillərdən də uzaq durmağınızı tövsiyə edərəm. Bir digər məsələ isə motorun yağıdır, mühərrik yağı. Belə deyək, avtomobil satış elan saytlarında adətən göstərilir avtomobilin yağı yeni dəyişilib və yaxud yağı yeni dəyişilib, filtri yeni qoyulub, hər bir şey orijinaldır, yerli yerindədir. Bu tip avtomobili deyək ki, yoxlamağa gedirsiniz. Motor yağı səviyyəsini ölçən bir çubuğumuz var. O çubuğun ucuna baxıb siz bu mühərrik, bu avtomobil haqqında bir xeyli məlumat əldə edə bilərsiniz. Əgər əməlli başlı qətran kimi bir şey yapışıbsa ora, demək ki, bu avtomobil baxımsız bir avtomobildir və gələcəkdə əmin olun ki, sizin başınıza mühərriklə bağlı bir neçə mexaniki problem yarada bilər. Adətən dizel avtomobillərə yağı tökdüyünüz andan etibarən o yağ qaralmağa başlayır, amma benzin mühərriklərdə bu belə deyil. Yağı tökdükdən bir müddət sonra da hələ də o yağ öz rəngini saxlayır, tam olaraq qaralmır, müəyyən müddət sonra qaralır. Yəni ki, buna da baxaraq siz motorun yağ dəyişimi haqqında bir hər hansı bir fikir sahibi ola bilərsiniz. Bir digər məsələ motor yağının qapağını açıb oradakı naqara belə deyək və yaxud qətrana baxıb yağın nə dərəcədə orada toplaşdığını baxaraq, necə bir rəng və yaxud necə bir qat əmələ gətirdiyini görərək bu mühərrikin yağını neçə mindən bir dəyişdiyini təqribi görə bilərsiniz. Əgər ki, çox qətran varsa, məlum məsələ ki, uzun müddətdir bu maşına demək olar heç yağ tökülmür və yaxud 15-20 mindən bir dəyişilir. Gələk bir digər məsələyə. Bizim sürücülər adətən avtomobil alanda bu avtomobilin hər hansı bir vuruğu, əziyi olmasın deyə fikirləşib avtomobili almağa çalışırlar və müəyyən bir alət var. Həmin alətlə avtomobilin bir neçə detalına toxunduraraq avtomobildə burada rəng deyən detal varmı, yoxmu hiss etmək, bilmək olur. Çox sadə bir prosesdir. Demək olar bütün rəng sazlarda, yəni bemalyalarda var bu alət. Bununla siz avtomobilin rəng deyən detalı olubmu, olmayıbmı baxaraq avtomobil haqqında fikir yürüdə bilərsiniz. Amma ki, əmin olun ki, yəni təkcə bununla siz avtomobil haqqında ya bunun vuruğu var, qurtardı, getdi, istəmirəm deyə bir fikir yürütməyin. Çünki hər yeri tərtəmiz olan bir avtomobilin mexanik hissəsində çox ciddi problemlər də üzləşə bilərsiniz və gələcəkdə sizin üçün çox ciddi problemlər yarada bilər bunlar. Digər məsələ isə avtomobil almağa getdiyiniz vaxtı dominant tərəf siz olmalısınız. Yəni iki nəfər gedirsiniz avtomobilə baxmağa, alqı-satqı məsələsinə. Özünüzü dominant kimi aparın. Yəni siz bu avtomobilə məcbur deyilsiniz və yaxud avtomobilə alarkən qardaş sən bu maşına nə qədər qiymət deyirsən deyib özünüzü yandırmayın yəni məncə. Çünki avtomobilin satan deyəcək ki, qardaş mən satıram, özüm bilərəm. İstəsəm lap 50 minə qoyaram və yaxud 60 minə qoyaram, mənim öz problemimdir. Amma siz belə deyək, bunu hər kəs bilir onsuz da, əlinizdə pulunuz olduğunu göstərin. Məsələn, 45 minə qoyduğu avtomobili 40 minə rahatlıqla ala bilərsiniz. Çünki müəyyən avtomobillər var ki, onların dəqiqə həqiqətən göstərilən dəyərdə deyil. Günümüzün ən böyük problemi mi deyim, yoxsa xoşbəxtçiliyi mi deyim, Azərbaycanda Kopart məşhur oldu. Yəni şəxsən mən də Amerikanka bir maşın sürürəm, BMW. Hamınız bilirsiniz yəqin ki, köhnə izləyicilərim. Avtomobili kodunu vurduqda demək olar bütün məlumatları çıxır, amma ki onu Azərbaycanda kim sürür, necə sürür, o artıq ayrı bir məsələdir. Amma maşın almaq uduzmaq deyil. Yəni normal bir Amerikan maşın almaq əksinə Azərbaycanda sürmək üçün daha da əlverişli bir avtomobil deməkdir. Çünki Amerika bazarı üçün buraxılan avtomobillər
Demek olar ki bütün Avropa ve yaxud Japonya ölkələrinə idxal olunan avtomobillərdən daha üstün sayılır. Çünki daha full komplektasiya buraxılır. Məsələn, lüku olur, nə bilim, güzgü qatlandı, içərisi koca, hər bir şey. Yəni ki, bütün istifadə olunan mebellər belə daha keyfiyyətli olur və avtomobilin səs izolyasiya sistemi də digərlərinə nisbətən daha yaxşı olur. Yəni belə deyək. Amerikan maşın altının 100% vuruğu var. Fikir səhvdir, çünki Amerikan avtomobillər var ki, şəhərdə 400-500 min probeqlə hal-hazırda gedirlər və bez problem, yəni hər hansı bir problem yaratmadan sürülür. Maşını çəkirik, hər şey super, 1 milyon bəyənmə gəlsin. Nəyə lazım? Yəni ki, mən o avtomobili gördüm mə. Avtomobil haqqında geniş məlumat verən blogerlərin az olması məni açığı çox narahat edir. Çünki məndən daha güclü blogerlər bu ölkədə var. Qat-qat güclülər var. Mən sadəcə bir həvəskaram. Telefon vasitəsilə, yəni çəkdiyim bu dəqiqə şeyi görsən, gülərsiniz ki, bu nə alətdir, sən selfie çubuğunu tutub telefona qoşub video çəkirsən və arxa fonun aboydur. İnsanlar burada adətən green screen-dən istifadə edir və yaxud gözəl bir mənzərəli yerə gedib mikrofonu taxıb edir. Yəni mən onu edə bilmirəm. Sadəcə mənim verdiyim məlumatlar önə yaxşı olsun deyə mən əziyyət çəkirəm. Amma ki, baxılan, görülən odur ki, sadəcə avtomobilə minsin sürsün qardaş, bu super maşındır deyib keçmək məni biraz üzür, belə deyək, xoş olmur. Videonu burada sonlandırmayı düşünürəm. Yenə də siz ikinci avtomobil alarkən özünüzlə bu işi bilən və yaxud bir neçə dəfə avtomobil alıb satmış bir şəxslə məsləhət alıb və yaxud da onunla birlikdə gedib avtomobil ala bilərsiniz. Bu sizin çox müsbətinizə, lehinizə olar. Videoya baxdığınız üçün təşəkkür edirəm. Kanala abunə olub mənə Instagram'dan da bu adresdən yaza bilərsiniz istəsəniz. Görüşənə dək növbəti videolarda sağ olun, özünüzə yaxşı baxın.